Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız təhlilçi, ekspert Natiq Miridir. Biz onunla ölkədə bu ayın sonu keçiriləcək referendumdan və referendumun nəticələrindən, həmçinin referendumdan sonra gözlənilən, proqnozlaşdırılan məsələlərdən danışacağıq. Xoş gəlmişsiniz Natiq bəy. Təşəkkür edirəm. Əvvəlcə soruşaq ki, referendum ehtiyacı, zərurəti nədən yarandı? Hakimiyyət nədən qəflət olaraq referendum qərarı verdi? Çünki bir mənalı deyil, ekspertlər fərqli mövqələr sərgiləyirlər. Ümumiyyətlə, Azərbaycanda siyasi çevrələrdə və hakimiyyət kularlarında belə bir fikri qəbul etmirlər ki, Azərbaycanda referendumun vacibliyi məsələsi bilavasitə Türkiyədə baş verən hərbi çevrilişə cəhd hadisəsi ilə bağlıdır. Ancaq mən fərqli düşünürəm və düşünürəm ki, bu referendum məsələsi bilavasitə Türkiyədə baş verən bu hərbi çevrilişə cəhd hadisəsi ilə bağlıdır və hadisələrin bu qədər sürətli təqdim olunması və prosesin sürətli yürüdülməsi və yenə deyirəm, gözlənilən təhlükə ilə bağlıdır. Yəni, Azərbaycan hakimiyyəti görünür, hiss etdi ki, Türkiyədəki hərbi çevrilişə cəhdin təkcə Türkiyə dövlətini, hakimiyyətini əhatə etmir. Bunun bir qolu da gələcəkdə Azərbaycana aid ola bilər. Və belə bir təhlükəni hiss etdikləri üçün ildırım sürətli layihə hazırlandı və dərhal da heç bir ictimai rəyə buraxılmadan, ciddi müzakirələr getmədən, bildiniz ki, Konstitusiya Məhkəməsinə təqdim olundu və Konstitusiya Məhkəməsi də ildırım sürətli bu sənədi təsdiq edərək prosesi başlatdılar və ən nəhayət az bir müddətdə, yəni sentyabrın 26-sında inşallah referendum baş tutacaq. Sonrası da yenə deyirəm, xeyirlisi. Sizcə təşviqat qruplarının, qeydə alan təşviqat qruplarının belə efir vaxtından imtina eləməsi nə ilə bağlı? Yəni, hakimiyyətin qruplarının argumentləri yoxdur mu? Səsləndirsinlər, ictimaiyyətə məlumat versinlər. Ümumiyyətlə, təşviqat qrupları dedikdə bunlar da iki yerə bölünür. Bir növ hakimiyyəti müdafiə edən təşviqat qruplarıdır ki, bunlar qeydiyyatdan keçib Mərkəzi Seçki Komissiyasında. Ancaq başqa bir təşviqat qrupası da vardır ki, bunu müxalifət partiyası, yəni müsavat partiyası öz üzərinə götürmüşdü və çox qısa müddətdə imzaları toplayıb versələr də çox təəssüf ki, hakimiyyət bu imzaları tanımadı və bu qrupu, Respublika qrupunu MSK-da qeydiyyatdan keçirmədi. Ancaq mən düşünürəm ki, bu məsələ həddən artıq bu məsələyə hakimiyyət çox önəm verdi. Güya Respublika təşviqat qrupu qeydiyyatdan keçmiş olsaydı nə baş verəcəkdik? Bəli, təbii ki, təşviqat qrupası qeydiyyatdan keçdiyi təqdirdə təbii ki, efirdən, yəni elektron kütləvi informasiya vasitələrindən istifadə edəcəkdir ki, bu da təbii ki, təbliğat xarakterli bəzi məsələlərdə hakimiyyətə əngəl yarada bilərdi. Ancaq düşünürəm ki, bu elə bir ciddi bir total təhlükə deyildi. Ən azından ictimai fikirdə alternativliyə yol verilmiş olsaydı, fikir müxtəlifliyi ortada olmuş olsaydı, daha doğru olardı. Çünki əgər həqiqətən də bu bir inkişafdırsa, idarə etmədə növbəti bir mərhələdirsə, hakimiyyətin ciddi nümayəndələrinin əsaslandırmaq üçün yetərli əsasları vardır. Ancaq belə bir əsaslar vardırsa, nəyə görə təkcə müsavat və yaxud da ki, real kimi siyasi güclərin, qüvvələrin qarşısına çıxmaqdan çəkindilər? Yəni, alternativsizlik əslində mənə elə gəlir ki, güclü olmaq demək deyil. Əksinə, güclü olmaq mütləq mənada özündə bir fərqlilik, alternativlik daşıyır. Belə şeylərdən qorxmaq lazım deyil. Əgər həqiqətən də bu inkişafdırsa, bunun adını bu yöndə qoymalı və əsaslandırmalıydılar ki, biz hələ də bunu görməmişik. Və çox təəssüf ki, biz bunu nə prezident səviyyəsində, nə də prezidentin komandasında olan ciddi mütəxəssislər səviyyəsində də görməmişik. Və fikir verdinizsə, real siyasi bir qurumdur və real, bilirsiniz ki, təşviqat qrupu yaratmaq üçün dərhal hərəkətə keçdi və imza toplaması ilə bağlı iddiasını ortaya qoydu və Natiq Cəfərli həbs olundu. Və qısa müddət sonra Natiq Cəfərli çox şükürlər olsun ki, azadlığa buraxıldı. Ancaq məhz bunun müqabilində bilirsiniz ki, real
geri çəkildi. Geri çəkilmənin yeganə səbəbi məhz hakimiyyətin təziklərinə duruş gətirə bilməməsi idi. Ona görə də mən düşünürəm ki, bu təşviqat qrupları bugün, hətta hakimiyyəti müdafiə edən təşviqat qrupları yaradılmış olsa belə, bu günləri cəmiyyət onların təsirini və yaxud izahlarını, təbliğatını hiss edirmi? Qətiyyən hiss etmir, görünmür. Niyə? Ona görə ki, yoxdur. Və yaxud da varsa da əsaslandıra bilmirlər. Ona görə də mən hakimiyyətə tövsiyəm budur ki, çox ciddi mütəxəssislər vasitəsilə, efirdə, kütləvi informasiya vasitələrində bu məsələləri maddə-məddə çox ciddi surətdə əsaslandırılmalıdırlar ki, ən azından əhalidə bu narahatçılıq qaldırılsın. Bəzi ekspertlər bildirirlər ki, bu referendum ehtiyacı güclü prezident institutuna zərurətdən irəli gəlib. Yəni, Azərbaycanla Ermənistan müharibə şəraitində də güclü prezidentlik institutuna ehtiyac var. Yetərli arqumentdirmi? Belə hesab eləmirəm. Niyə görə? Çünki Azərbaycanda güclü prezident institutu mövcuddur və çox geniş səlahiyyətlərə malik bir prezidentimiz var. Ayrıca həqiqət naminə onu da demək lazımdır ki, hakimiyyətin qolları arasında proporsiya Azərbaycanda 93-cü ildən bəri çox ciddi surətdə pozulub. Yəni, Ali İcra Hakimiyyəti demək olar ki, həm məhkəmə hakimiyyətinin, həm də qanunverici hakimiyyətinin üstündədir. Və bütün hallarda Ali İcra Hakimiyyətinin siyasi iradəsi digər məsələləri çox asanlıqla həll edə bilir. Ona görə də təsəvvür edin ki, yenidən təzdəndən güclü bir prezident institutunun yaradılması, yeni səlahiyyətlərin verilməsi və prezidentin daha da gücləndirilməsi təsəvvür edin ki, digər qolları hansı vəziyyətdə qoyacaq? Yəni bu balans pozulacaq. Balans ciddi surətdə pozulacaq. Ona görə də mən düşünürəm ki, bu məsələ heç də Azərbaycanın xeyrinə ola biləcək məsələ deyil. Əgər söhbət həqiqətən də deyildiyi kimi iqtisadi məsələlərlə bağlı aparılacaq, iqtisadi islahatlarla bağlı nəzərdə tutulub bu vitse prezident institutunun yaradılması, bunun üçün çevik hökumət də yaratmaq olardı. Çox çevik, qısa, lokal və çevik qərarlar verə biləcək bir hökumət yaratmaq olardı. Bunun üçün hakimiyyətə nə mane olurdu ki? Və bugünə qədər də bunun üçün heç bir əngəl yox idi. Sadəcə bunun üçün ciddi bir siyasi iradə ortada olması vacib idi ki, biz bunu görmədik və düşünürəm ki, vitse prezidentlik institutunun yaradılması da ciddi surətdə bunun üçün elə bir ciddi münbit mühit yaratmayacaq. Yəni, bu ola bilsin ki, fərqli məqsədlər üçün nəzərdə tutulub. Bəzi ekspertlər də sabitliyə təhlükəni referendum keçirilməsində zərurət kimi irəli sürürlər. Sizcə, bugün ölkənin sabitliyinə təhlükə, təhdid varmı? Yəni, Azərbaycanı qarışdırmaq istəyən qüvvələr varmı? Əlbəttə ki, Azərbaycanı qarışdırmaq istəyən qüvvələr var və bu qüvvələr Azərbaycanın çevrəsindədir. Bugün bilirsiniz ki, qlobal səviyyədə ciddi surətdə çox böyük müəyyən bölgələrdə xaos yaşanır. Biz bunu Suriyada, Ukraynada görürük, yaxın şərqdə görürük və bu prosesin digər bölgələrə sıçraması təhlükəsi də hələ də qalır. Bugün Qafqaz çox ciddi surətdə qaynayır. Bugün Gürcüstan üçün Rusiyanın hərbi müdaxiləsi təhlükəsi hələ də var. Bugün Azərbaycan üçün çox ciddi təhdidlər var. Bu, həm bilirsiniz ki, radikal İslam qrupları tərəfindən, həm də ki, təbii ki, Azərbaycanda ictimai-siyasi vəziyyəti qarışdırmaq istəyən digər qlobal güclər tərəfindən bu təhdidlər var. Ancaq bu təhdidlər hakimiyyətin içərisində də var. Bunu nəzərə almaq lazımdır və biz bunu gizlətməli deyilik. Ən azından MTN ilə bağlı generalların prosesi də bunu sübut elədi ki, Azərbaycan hakimiyyəti nə qədər yekçins, monolit bir komanda göstərisi yaratmış olsalar da, ancaq həqiqətdə görsəndi ki, çox ciddi dövlət üçün böyük təhlükələr varmış. Və bu təhlükələrin sovuşduğu qənaətində deyiləm. Əslində, vitse prezidentlik institutunun yaradılması, mənə elə gəlir ki, bir növ bu təhlükənin aradan qaldırılması və müəyyən mənada bu proseslərin, yəni təhlükəli proseslərin zəmanətə alınması üçün nəzərdə tutulub. Sadəcə bunu öz adı ilə qoymurlar, müxtəlif fikirlər adı altında təqdim olunur. Ancaq mən yenə deyirəm ki, hakimiyyətin içərisində çox ciddi şəbəkələr mövcuddur. Və bu şəbəkələr həqiqətən də müəyyən inkişaf proseslərinin qarşısını ala bilirlər. Bu baxımdan prezidentin səlahiyyətlərinin artırılması və
və vitse-prezident institutunun yaradılması məsələsi mənə elə gəlir ki, bu təhlükəsizlik məsələsini təmin etmək üçün nəzərdə tutulub. Məsələni bu cür qoymuş olsalar, daha inandırıcı və ağlabatan olar. Sizcə, bəs qərb, demokratik dünya nə üçün referendumla bağlı kəskin mövqe ortaya qoymadı? Əslində, demokratik dünya, yenə deyirəm, bu məsələnin müəyyən mənada fərqindədirlər. Onları sadəcə narazı salan məsələ ondan ibarət oldu ki, bu məsələ ciddi surətdə ictimai rəyə buraxılmadı. İctimai müzakirə olunmadı. Çünki belə məsələlər bilirsiniz ki, çox ciddi müzakirə olunmalıdır. Ayrıca nəzərə almaq lazımdır ki, bu referendumun özü bir inkişaf prosesinin nəticəsi olaraq ortaya çıxmalıdır. Və inkişaf nədir? İnkişaf ibtidaidən aliyə doğru hərəkətdir. Bugün demokratiya və insan haqları məsələləri yönündə Azərbaycanda ibtidaidən aliyə doğru irəliləyiş varmı? Yəni, biz bunu görmürük. Əgər bugün yenə də həbslər varsa və bugün Azərbaycanda çox qiymətli beyin mərkəzləri, beyinlər hələ də Azərbaycanı tərk eləyib, gedib xarici ölkələrin ağuşuna düşürlərsə, demək ki, ortada hər hansı bir inkişafdan söhbət getmir. Və belə bir inkişaf olmadığı təqdirdə, yenə deyirəm, bu cür referendumda bu cür maddələrin, bu cür məsələlərin qoyulması biraz açığı müəyyən suallar, problemlər yaradır. Və təbii ki, bu da qərb dünyasını narahat etməmiş deyil. Ayrıca mən düşünürəm ki, qərb dünyasında açığı elə bir ciddi direniş də mən görmədim. Ciddi təzikləri də müşahidə eləmirik. Düzdür, son günlər bəzi narazılıqlar, fikirlər səsləndirilir, ancaq bu arxadan atılan daşdır. Arxadan atılan daşlar da ancaq bilirsiniz ki, topuğa dəyər və gecikmiş variantlardır. Bütövlükdə bu prosesin qabağını ala biləcək qədər etirazlar deyirlər. Yəni, mən qərbin bu səmimiyyətinə inanmıram. Bəzi ekspertlər isə vurğuluyurlar ki, qərb referendumun nəticələrini gözləyir və bundan sonra mövqe qoyacaq ortaya. Sizcə, hər hansı bir formada kəskin mövqe olacaqmı? Açıqı, belə bir mövqelərin ortalığa qoyulması gözlənilə bilər. Əgər söhbət Avropa məkanından gedirsə, bilirsiniz ki, Avropa Birliyi yenidən Azərbaycanla əməkdaşlıq yönündə yenidən qollarını çırmayıb və bu əməkdaşlıq strateji tərəfdaşlıq çərçivəsində bir strateji sənədin hazırlanması da artıq bitmək üzrədir və ola bilsin ki, bu ilin sonuna qədər bu sənəd hətta imzalansın və son Avropa Birliyi nümayəndələrinin Azərbaycan prezidenti ilə görüşündə də görsəndi ki, Avropa Birliyi Azərbaycanla çox ciddi surətdə əməkdaşlıqda maraqlıdır. Və belə olduğu təqdirdə mən düşünmürəm ki, Azərbaycana qarşı, bütövlükdə siyasi hakimiyyətə qarşı ciddi bir hansısa etirazlar və yaxud təziklər olacaq. O ki qaldı Amerika Birləşmiş Ştatlarına, Amerika Birləşmiş Ştatları açığı bu məsələlərdə çox standartlı bir ölkədir. Və bu məsələdə o qədər də Amerika Birləşmiş Ştatları kimi güclərə güvənmək doğru olmazdı. Ümumiyyətlə, cəmiyyət, Azərbaycan cəmiyyəti, toplumu, dövləti, hakimiyyəti özünə güvənməlidir. Həm Dağlıq Qarabağ probleminin həllində, həm də ki, toplumla hakimiyyət arasında olan ziddiyyətlərin çözülməsində, bütövlükdə dialoq mühitinin, barış mühitinin yaradılmasında özündə güc tapmalıdır. Biz insanlarımızı ölkədən çıxarmaqla, onlara təzyiq etməklə, həbs etməklə problemlərimizi həll edə bilmərik. Əksinə, dövlət türklərdə qucaqlayıcı baba anlayışındadır və dövlət də öz övladına sahib çıxmağa bacarmalıdır. Dövlət imkan verməməlidir ki, çox dəyərli övlətləri bu ölkəni tərk edib, gedib hansısa xarici xüsusi xidmət orqanlarının qucağına düşsünlər. Çünki bu insanların hər biri bizim dövlət üçün çox dəyərlidirlər və dövlət bu insanların ortalığa çıxması üçün, oxuyub təhsil almaq üçün milyonlarla vəsait xərcləyir. Ona görə də dövlət öz övladına sahib çıxmalıdır. Bugün biz beyin mərkəzlərinin böyük əksəriyyəti demək olar ki, fəaliyyətsizlik durumundayıq. Və bugün dövlət bizə sahib çıxmazsa, başqaları sahib çıxar. Buna imkan vermək olmaz. Niyə? Çünki biz öz dövlətimiz üçün fəaliyyət göstərməyə daha çox üstünlük veririk. O nöqtəyi nəzərdən mən hesab edirəm ki, dövlət bundan sonra da, xüsusilə də referendumun nəticələrindən sonra daha çox qucaqlayıcı olmalıdır. Nəinki, represiv addımlarla vətəndaşları sıxışdırmaq. Yəni, referendumdan sonra hansı dəyişikliklər, dəyişimlər gözləyirsiniz ölkə siyasətində?
Açığı bu barədə proqnoz vermək mənə elə gəlir ki, biraz çətindir. Nə mənada? Ola bilsin ki, ölkə prezidenti daha liberal, həm iqtisadi, həm siyasi yöndə sürətli islahatlar apara bilər və bu da təbii ki, həm ictimai rəyətdə, həm də toplumda çox ciddi müsbət nəticələrə gətirib çıxarda bilər. Yəni, bir növ barışdırıcı bir mühit yarada bilər və yaxud da ki, əksinə, hakimiyyətin içində olan, deyək ki, Rusiya kafalı xüsusi şəbəkələr var ki, bu şəbəkələr yenə represiv aparatı gücləndirməklə yenidən prezidentə qarşı əks fikir yarada bilərlər ki, bu da təbii ki, mənfi əks əlaqə ilə hakimiyyətin özünə qarşı qayıdacaq. Yəni, bu da qətiyyən arzu olunan deyil. Ona görə, yaxşı olardı ki, gəlin referendumdan sonraki nəticələri gözləyək. Bunu zaman göstərəcək. Bəs növbədən kənar prezident seçkilərini ehtimal edirsinizmi keçiriləcək referendumdan dərhal sonra? Təbii ki, bu gözlənilən addımdır və məntiqi nöqteyi nəzərdən də mənə elə gəlir ki, normal qarşılanmalıdır. Çünki bilirsiniz ki, referendumdakı dəyişikliklər indiki 5 illik seçilmiş prezidentə aid deyil. Və bunun aid olması üçün, demək ki, vaxtından əvvəl növbədən kənar prezident seçkiləri keçirilə bilər və bu ilin sonuna qədər ola da bilər. Yəni, bu gözlənilən bir addımdır və belə olduğu təqdirdə artıq növbəti prezident, növbəti 7 ildə Azərbaycanda prezident olacaq ki, bundan sonrakini də inşallah yaşayıb görərik. Sizcə, yəni ikili mövqə var, ekspertlər, müxtəlif fikirlər səsləndi referendumdan sonra baş verəcək hadisələrlə bağlı. Narahatlıq var. Bəzi ekspertlər bildirirlər ki, icra strukturlarını prezident yeniləyəcək və islahatlara gedəcək. Bunu müsbət addım kimi dəyərləndirirlər. Digər ekspertlər isə, əksər qrup ekspertlər vurğulayırlar ki, represiyalar, şiddətli həbslər ola bilər. Siz daha çox hansını ehtimal edirsiniz? Yəni, hansı daha çox məntiqlidir? Şiddətli həbslər Azərbaycanda mövcud olan iqtisadi krizisin qarşısını almayacaq. Ayrıca nəzərə almaq lazımdır ki, bu cür represiv addımlar mənfi əks əlaqə ilə hakimiyyətin özünü də vura bilər. Çünki iqtisadi vəziyyət çətinləşdikcə, bilirsiniz ki, getdikcə ailələrin durumu çox pisləşəcək və bu günləri əhalinin 80%-dən çoxu bugün banklarda girovdurlar və götürdükləri pulların kreditləri qaytarmaq gücündə deyillər. Bugün bu problemləri həll etmək lazımdır. Biz bu insanlara daha çox təzyiq edib, onları daha çox küncə diriyəriksə, ac qalınca tapar. Və onu da nəzərə almaq lazımdır ki, bugün hər bir ailənin uşağı, onun uşağının boğazı böyük problemlə qarşılaşacaqsa, bugün onun atasını tutmaqla, döyməklə qorxuda bilməyəcəyik. Ona görə də mənə elə gəlir ki, bu düşünürəm ki, bu cür represiv addımlar doğru deyil və inanıram ki, belə bir şey də olmayacaq. Əksinə, mən düşünürəm ki, daha çox islahat, liberal xarakterli islahatlar aparılacaq ki, cəmiyyətin önü açılsın və birgə toplum, dövlət, hakimiyyət birgə olaraq bu krizisdən çıxsın. Yeganə yol budur. Bu, həm hakimiyyət üçün, həm dövlət üçün, həm də cəmiyyət üçün xeyirli bir yoldur. Düşünürəm ki, inşallah belə də olacaq. Buranı kəsərsən. Yeri gəlmişkən, həbslərdən söz düşmüşkən, Türkiyədə baş verən çevriliş cəhdindən sonra, iyul ayında baş verən çevriliş cəhdindən sonra Azərbaycanda Gülən hərəkatından bağlı həbslər başladı. Sizin bu həbslərə münasibətiniz necədir və davamı gələ bilərmi? Açıqı Gülən hərəkatı ilə bağlı Azərbaycanda ciddi həbslər mən hələ müşahidə eləməmişəm, görməmişəm. Çox sakitliklə. Həbslər oldu məsələn, AXCP sədrinin köməkçisi həbs olundu. Açığı, Gülən hərəkatı və onların varlığı müxalifətdən daha çox hakimiyyətin içindədir. Gülən hərəkatı hakimiyyətin içinə sızıb dövləti və bütövlükdə onun strukturlarına təsir etməyi özünə hədəf olaraq qoyan bir təşkilatdır. Onların müxalifətin içində nə işi var? Ola bilər ki, hansısa proseslər manipulyasiya olsun deyə bu cür vasitələrdən istifadə edə bilərlər. Ancaq həbs olunanlar müxalifətin içindəkilər deyil, hakimiyyətin içindəkilər olmalıdır. Çünki bütövlükdə hakimiyyətə təsir edə biləcək, hakimiyyətin içərisində Türkiyədə olduğu kimi çevriliş eləyə biləcək güc elə hakimiyyətin özünün içərisindədir. Ona görə bu, mənə elə gəlir ki, məntiqli yanaşma deyil və bugün biz bunu müşahidə eləmirik. Sözdə var, ancaq əməldə biz bunu görmürük. Ayrıca onu da nəzərə almaq lazımdır ki,
Gülen hərəkəti ilə əlaqəli olan insanların böyük əksəriyyəti çox asanlıqla Türkiyədəki çevrilişdə cəhd hadisəsindən sonra Azərbaycanı tərk edib getdilər. Ancaq yenə də deyirəm, bu insanların təsir imkanları və təsir imkanlarının arxasında dayanan subyektlər bugün də hakimiyyətin içərisində var. Biz bunu görmürük. Ancaq yenə deyirəm, ola bilsin ki, referendumdan sonra belə bir proses başladıla bilər. Yəni, o mənada ki, hakimiyyət öz təhlükəsizliyini konstitusion cəhətdən möhkəmləndirəndən sonra bu cür təhlükələrin aradan qaldırılması üçün rəvaş verilə bilər. Yəni, əslində, vitse-prezident institutunun yaradılmasında əsas məqsədlərdən biri də məhz bu ola bilər. Ona görə biz referendumdan sonra maraqlı hadisələri izləyə bilərik. Realın icra katibi Natiq Cəfərlinin həbs edilməsi, bir ay sonra da azad olunması yeni siyasi açılım iddialarını, proqnozlarını gücləndirib. Siz necə düşünürsünüz? Həmin həbsdən azad eləmə nə ilə əlaqədar ola bilərdi? Düşünmürəm ki, yeni bir siyasi açılımla bağlıdır. Çünki bilirsiniz ki, ölkədə bir amnistiya siyasi hadisəsi yaşandı. Yəni, çox humanitar bir addım idi. Və bununla bağlı mən qəzetlərə də açıqlama vermişdim və demişdim ki, bunun davamı gəlsə, onda biz bunu bir siyasi açılım kimi dəyərləndirə bilərik. Amma çox təəssüf ki, davamı gəlmədi və bundan sonra biz növbəti həbsləri izləmək məcburiyyətində qaldıq. Ancaq mən Natiq Cəfərlinin həbsdən azad olunmasını sadəcə olaraq realın referendum prosesindən geri çəkilməsinə cavab olaraq dəyərləndirdim. Çünki bundan sonra Natiq Cəfərli kimi işıqlı bir insanı açığı həbsdə tutmağa bir lüzum da yox idi. Ayrıca real geri çəkiləndən sonra artıq Natiq Cəfərlinin həbsdə qalması hakimiyyət üçün sadəcə süni problemlər yaradırdı. Çünki Natiq Cəfərli təkcə ölkə daxilində deyil, həm də ölkə xaricində tanınan bir mütəxəssisdir, həm də bir dəyərli mütəxəssisdir. O baxımdan mən düşünürəm ki, hakimiyyət bu cür insanların kafasından istifadə etsə, daha çox qazanar. Nəinki, belə insanları əks cəhbədə qoymaqla. Ona görə də düşünürəm ki, bu bir siyasi açılım deyil, hələ buna var. Referendumdan sonra əgər olacaqsa, biz bunu yalnız dəstəkləyəcəyik. Müxalifət son bir həftədə 3 miting keçirib, ardıcıl şəkildə 3 miting keçirib. Mitingləri dəyərləndirməyinizi istəyərdik. Sizcə müxalifət hədəfə çatdı mı? Məncə hədəfə çatdı. Yəni, bizdə miting anlayışı biraz nədənsə toplumda və siyasi partiyalarda fərqli anlanılır. Mitingin hədəfi nədir? Miting toplumun müəyyən bir kəsimini öz ətrafına yığıb hakimiyyətə verdiyi mesajdır. Ki, bu mesajı da bilirsiniz ki, hər bir mitingin sonunda konkret qətnamə qəbul olunur və bunu da elədilər. O başqa məsələdir ki, bəzi siyasi kafalarda nədənsə mitingə siyasi hakimiyyətin çevrilməsi, devrilməsi kimi bu cür baxırlar. Bu doğru yanaşma deyil. Miting sadəcə olaraq müəyyən insanların bir araya gəlməsi, fikirlərini bildirməsi və öz istəklərini hakimiyyətə çatdırmaqdan ibarətdir ki, bu hədəflər yerinə yetirildi. O başqa məsələdir ki, mitinglərdə çox ciddi, yəni 10 minlərlə insanlar iştirak etmədi. Ancaq hər bir halda yenə deyirəm, birinci mitingdə fikir verdinizsə, bütün ictimai siyasi kəsimi ehtiva etdi deyə daha ciddi bir miting alındı. Yəni, haradasa minlərlə insan iştirak etdi. Ancaq sonradan sonra fikir verdinizsə, siyasi prosesi manipulyasiya etmək cəhdləri ortaya çıxdı deyə heç bir yağış düşünürəm ki, bu məsələyə səbəb olmadı. Sadəcə toplum növbəti dəfə həmin siyasi gücləri cəzalandırdı və fikir verdinizsə, həmin birinci mitingdən fərqli olaraq iki dəfə, bəlkə də üç dəfə az ikinci mitingə gəldilər və ən nəhayət Musavatın keçirdiyi 18-ində olan mitingidir ki, buna da yenə deyirəm, normal mən yanaşıram. Doğrudur, buradakı insanların iştirakının o qədər də kütləvi olmaması müəyyən problemlər yaradır və bunun da köklü səbəbləri var. Və bu köklü səbəblərin içərisində hakimiyyətin yaratdığı məhdudiyyətdən tutmuş, eyni zamanda həmin partiyaların içərisində olmayan daxili demokratiya, paralel olaraq müəyyən xalqın siyasi partiyalara inamsızlıq və bu 20 neçə il müddətində siyasi nəticənin olmaması və paralel olaraq cəmiyyətin açığı susturulması, cəmiyyətin
deyək ki, banklarda girov qalması, bir çox sosial məişət problemlərinin olması mənə elə gəlir ki, buna səbəb oldu ki, yəni kütləvi olaraq insanlar gəlmədi. Ancaq bunun davamlı olacağını da mən düşünmürəm. Hansısa mərhələdə insanlar dəyişəcək. Çünki insan ağlı dinamikdir, bilirsiniz ki, hansısa mərhələdə Allah Taala insanın fitrətini elə yaradıb ki, əgər bu insan istədiyi təqdirdə o öz doğal fitrətinə uyğun olaraq hərəkət edəcək. Ona qədər mən düşünürəm ki, bunun üçün yeganə deyirəm, Azərbaycan gələcək perspektivinin qarşısını aça biləcək tək güc hakimiyyətdir. Ona görə birinci addımı hakimiyyət atmalıdır, barışdırıcı mövqeyini hakimiyyət ortaya qoymalıdır, diyaloq mühiti daim mövcud olmalıdır və diyaloq qapısı açıq qalmalıdır. Ki, Azərbaycanda istənilən zaman təhlükə olduğu təqdirdə dövlət, müxalifət, cəmiyyət çox asanlıqla bir bütöv sistemin parçaları olaraq, bir mexanizm olaraq dərhal birləşə bilsin. Bunu da etmək yalnız hakimiyyətin boynuna, dövlətin boynuna düşür. Tamam, təşəkkür edirəm sizə ətraflı, detallı cavablar üçün. Mən təşəkkür edirəm. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız siyasi təhlilçi Natiq Miri idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.